Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Köhnə Bazarın qarşısı Kristal Abşeron bir yaşayış kompleksində 13 mərtəbəli binanın 7-ci mərtəbəsində ümumi sahəsi 43 kvadrat metrdən ibarət qanuni bir otaqlı mənzil çəkib təqdim edirik. Mənzil sənəd çıxarış kupçada heç bir kredit borcu yoxdur. Mənzil əşyalı şəkildə satılır, qiymət əşyalı şəkildə təyin etmişik. Mənzilin bura qeyd etdiyim kimi otağıdır, əsas otağıdır. Burada gördüyünüz kimi əşyalar var. Alıb yaşamaq, kira vermək üçün ideal bir təklifdir. Orta mənzildir, küncə düşmür. Mənzilin dəhlizindən təqdimat aparılır. Giriş qapısıdır, bura görürsüz. Və girişdən daxil olduqda sağdan təqdim etdik sizə mənzilin qonaq otağı zalını və mənzilin mətbəxini təqdim edirik. Orijinal proyektdə heç bir dəyişiklik edilməmişdir. Burada da gördüyünüz kimi belə bir əşyalar var. Mətbəx mebeli və eyvana keçid burdandır. Eyvanda kombi aparatı, qaz sayğacı var, sanitar qovşaq girişdən daxil olduqda sol tərəfdə ümumi sanitar qovşaqdır. Əla qiymət təyin edilmişdir. Qiymət və ətraflı məlumat üçün müraciət edə bilərsiniz. Əgər sizin Xırdalan şəhərində satılıq əmlakınız varsa, bizə müraciət edin. Həm Masazır, həm Xırdalan üzrə və bizi izləməyə davam edin. YouTube, Instagram, TikTok üzərindən izləməyə davam edin. Təşəkkür edirik. Sağ olun.